Yoluxma ilə bağlı rəqəmlər hər gün artır. Bununla əlaqədar yenə həyəcan təbli çalmalıyıq. Muğan TV xəbər verir ki, bunu millət vəkili Vüqar İskəndərov yoluxma halının artması ilə bağlı danışarkən deyib. Qarşıda duran əsas məsələ əhalinin əksəriyyətinin vaksin olunmasıdır. Artıq 3-cü doza vaksinlərin vurulmasına ehtiyac var. Çində 3 yaşdan yuxarı uşaqlarda vaksinləşmə prosesinə start verilib. Yəni hazırda hər birimiz vaksinləşməyə fokuslanmalıyıq. Millət vəkili vurğulayıb ki, kəskin qadağalar gözlədiyimiz effekti vermir. Ona görə də insanlar bu məsələyə fərdi olaraq yanaşmalıdır. Dünya Səhiyyə Təşkilatının bu pandemiyadan çıxış yolu kimi tapdığı vasitə vaksinləşmədir. İnsanların əksəriyyəti vaksinləşəndən sonra nəsə deyə bilərik. Lakin hələ ki, bu proses davam edir. Bu sahədə Azərbaycan geridə qalmayıb. Dünya reytinqində də vaksinləşmədə yuxarı cərgələrdir. Amma bununla razılaşmaq və arxayın olmaq olmaz. Qarşıda keçiriləcək operativ qərargahın brifinqində küçələrdə maskanın taxılması bərpa oluna bilər. Lakin kəskin qadağalar, obyektlərin bağlanması və s. ola bilməz. Dövlət, müəssisələrin, ictimai yaşa obyektlərinin bağlanmasında maraqlı deyil. Lakin əhali də öz üzərinə düşən vəzifəni yerinə yetirməlidir. Düşünürəm ki, hansısa radikal addımlara ehtiyac yoxdur. Xəstəxanalarda kifayət qədər yer var. Eyni zamanda vaksinləşmə də paralel gedir. Ayta Cəli, Elnur Ağazadə, Muğan TV.